Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Baku City Hospitalda isə endirimlər davam edir. Bu dəfə bayram üçün martın 19-una qədər arıqlamaq istəyən bəylər və xanımlar üçün uzman mütəxəssis müayinəsi tamamilə ödənişsizdir. Baş sponsorumuz Baku City Hospitala tələsin. Dünyada və ölkədə baş verən qeyri-adi tibb hadisələri ilə sizi tanış eləməyə davam edirik. Ekranda gördüyünüz uşaq 10 santimetr quyruqla dünyaya gəlib və həkim bu anomaliyanın səbəbini araşdıraq. Baxaq görək, uşaqda quyruğun səbəbi nədir? Çində bir körpə 10 santimetrlik quyruqla doğulub. Uşaq neyrocərrahiyyəsinin baş həkiminin müavini Dr. Li Hangso uşaq xəstəxanasında körpənin doğulandan sonra vəziyyətini müəyyən edib. Dr. Li sosial mediada körpənin arxa hissəsindən çıxan qeyri-adi əlavəni nümayiş etdirən bir video paylaşıb. O, böyümənin natamam degenerasiya nəticəsində baş verdiyindən şübhələnib. Uşağın iplə bağlı olduğunu irəli sürüb, uşaqda yumşaq, sümüksüz çıxıntının uzunluğu təxminən 10 santimetrdir. Heç sağlam olanda qızdırmanızı ölçmüsünüz? Ümumiyyətlə, xəstələnməsək, normal temperaturumuz nə qədər olmalıdır? Ukraynalı çox məşhur bir alim deyir ki, bütün vicdanlı həkimlər dünyadan üzr istəməlidir. Çünki 36,6 normal bədən temperaturu məlumatı yanlışdır. O iddia edir ki, normal insanın bədən temperaturu 35,2 olmalıdır. İzləyək. Normal bədən hərarəti 36,6 dərəcə deyil, vicdanı olan həkimlər üzr istəməlidirlər. Bu sözləri Ukraynalı alim, həkim, biofizik və neyrofizioloq Valeri Mirgarovski deyib. Onun sözlərinə görə vicdanı olan həkimlər yalan məlumata görə özlərini cəzalandırmalıdırlar. 36,6 həkimin dediyinə görə normal insan hərarəti deyil. Çünki bütün vərəm xəstələri gecə saat 3-4 arası 36,6 qızdırmada olur. Sağlam insanlarda isə bədən hərarəti 35,2-dən yuxarı qalxmamalıdır. Doktor deyir ki, Valeri Lobanovski Dinamo Kiyev futbolçularının hərarətinin yoxlanılmasına icazə verəndə, səhər saat 4-də əksəriyyət futbolçularda hərarət 34,5 olub. Futbolçular isə bildiyimiz kimi sağlam insanlardır, daim hərəkətdədirlər, qaçırlar və bir çox insanlardan sağlamdılar, deyə professor bildirib. Onların heç birinin bədən hərarəti 35,2 dərəcədən yuxarı deyildi. Xatırladaq ki, bir çox elmi mənbələr insanı normal bədən temperaturunun 36,4 dərəcədən 37,6 dərəcəyə qədər, qoltuq altında ölçüləndə isə 37 dərəcəyə qədər norma qəbul edilir. Xəstə olmayanda bədən temperaturunuzu ölçürsünüzmü? Normal bədən temperaturunuz nə qədərdir? Ölkəmizə müasir ən son innovativ qurğularla təmin olunmuş təcili yardım maşınları gətirilib. Prezident həmin maşınların baxışını keçirib. Gəlin birlikdə baxaq. Azərbaycana müasir təcili tibbi yardım maşınları gətirilib. Respublikanın prezidenti İlham Əliyev icbari tibbi sığorta üzrə dövlət agentliyi tərəfindən alınmış müasir təcili tibbi yardım avtomobilləri ilə tanış olub. Agentliyin idarə heyətinin sədri Zaur Əliyev təxliyə zamanı həyatı təhlükəsi olanlara təcili tibbi yardım göstərməyə imkan yaradan müasir təcili tibbi yardım maşınları barədə dövlət başçısına məlumat verib. Bildirilib ki, ambulansların alınmasında məqsəd əhaliyə göstərilən təcili və təxirə salınmaz tibbi yardım xidmətinin keyfiyyəti yaxşılaşdırmaqdır. Qeyd olunub ki, İtalyan markalı 100 ədəd təcili tibbi yardım avtomobilindən 66-sı sadə diferensiallı, 3-ü psixiatrik, 20-si reanimobil, 1-i portativ rentgen aparatı və 10-u perinatal küvəzlidir. Zaur Əliyev bildirib ki, icbari tibbi sığortanın tətbiqindən sonra ümumilikdə ölkəmizə 349 ambulans alınıb. Qeyd olunub ki, təcili və təxirə salınmaz tibbi yardım xidmətinin keyfiyyətinin yüksəldilməsi istiqamətində mühüm tədbirlər bundan sonra da davam edəcək. Qeyd edək ki, avtomobillərin bölgüsü tibb ərazi bölmələrinin idarə etmə birliyi tərəfindən dövlət şəhər salma norma və qaydaları, şəhər, qəsəbə və kənd yaşayış məskənlərinin planlaşdırılması və tikilib abadlaşdırılması normalarına əsasən aparılacaq. Səhiyyə Nazirliyinin və Ümumdünya Səhiyyə Təşkilatının birgə layihəsi zamanı Səhiyyə Naziri Teymur Musayev çıxış edib və layihənin yalnızca məmurların, hökumətlərin deyil, həm də vətəndaşların məsuliyyəti üzərində olduğunu bildirib və nazir hər kəsi məsuliyyətli olmağa və yeni məskunlaşma prosesində vətəndaşları da fəal iştirak etməyə səsləyib. Birlikdə izləyək.
Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsinə başlayıb. Bunu Səhiyyə Naziri Teymur Musayev parçalanmış dünyanın bərpası mövzusunda keçirilən 11-ci Qlobal Bakı Forumunun 6-cı panel müzakirəsində deyib. O bildirib ki, böyük qayıdışa dair 1-ci dövlət proqramı çərçivəsində Azərbaycan hökuməti işğaldan azad edilən ərazilərin təmir-bərpa işlərini aparır. Hər kəs üçün sağlamlıq konsepsiyası Azərbaycanda keçmiş məcburi köçkünlərin öz doğma yurtlarına təhlükəsiz qayıtmasının təmin edilməsi baxımından xüsusi əhəmiyyət kəsb edir. Azərbaycan Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə işğaldan azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsinə başlayıb deyə nazir qeyd edib. Biz hər kəs üçün sağlamlıq adlı yeni dövrə qədəm qoyuruq. Bu anlayış yalnız hökumətlərə ünvanlanan fundamental məsuliyyət kimi qəbul edilməməlidir. Vətəndaşlar da sağlam həyat tərzi proqramlarında fəal iştirak etməyə və sağlamlıq üçün məsuliyyəti hökumətlərlə bölüşməyə təşviq edilməlidir, deyə nazir vurğulayıb. Əsəb, stres bilirik ki, daxili orqanlarımıza kifayət qədər mənfi təsir eləyir. Bəs üz dərimizə necə? Dərimizin qırışlarının olmağında, hansı ləkələrin əmələ gəlməyində stres vasitəçi ola bilərmi? Bu sualla Səhiyyə Televiziyasında yayımlanan xüsusi buraxılış verilişində Profesor Sənan Kərimova müraciət elədi və Azərbaycan Dermatovenerologlar Assosiasiyasının sədri çox maraqlı cavablar bildirdi. Eyni zamanda bilirsiniz ki, ölkəmizdə kifayət qədər kosmetoloqlar var, onlar da dəriyə qulluq üçün bizə bir çox maraqlı, faydalı məlumatlar verir. Profesor dedi ki, bu işlə məşğul olmaq üçün heç olmasa tibbi təhsil və dermatoloq olmaq çox vacibdir. Bəs siz necə, əziz kosmetoloqlar? Doktorlar, razısınızmı? Orqanizm stres altında olanda qana adrenalin, noadrenalin və kortizol hormonları ifraz edilir. Bu da insanın immun sisteminin zəifləməsinə, həmçinin dəri qıcıqlanmasına, üz rənginin solğun görünməsinə, hətta üz qırışlarının yaranmasına səbəb olur. Stresin dəriyə təsiri ilə bağlı Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı Azərbaycan Dermatovenerologiya Assosiasiyasının sədri, tibb elmləri doktoru Professor Sənan Kərimov danışıb. Dəriyə təsiri çox nöqtələri var. Birinci sözsüz ki, bu sinir sistemidir. Sinir sistemi də bizim damar sistemimizi regulyasiya edir və qidalanmaq pozdur. Kiçik kapilar damarların fəaliyyəti çətinləşir, qidalanmaq pozdur. Stres təsir edir bizim immun sistemimizə və immunoloji reaksiyalarımız bizim çaşırlar, başqa cür gedirlər. O da gətirib çıxardır bir çox xəstəliklərə. Stres təsir edir bizim biokimyəvi mübadiləmizə, yəni metabolik sindroma gətirib çıxardır. Çünki stresli insanlar adətən qidalanmağını pozurlar. Onlarda çox tez zamanda metabolik sindrom inkişaf edir. Və hətta metabolik sindrom bilirsiniz ki, ora həm şəkərli diabet, həm ürək-damar xəstəlikləri, aterosklerotik proses də daxildir. Və bu fonda dəri də buna cavab verir və dəridə də müəyyən xəstəliklər başlayır inkişaf eləməyə. Hətta dəridə metabolik sindromla əlaqəsi olmayan xəstəliklərin gedişatı ağırlaşır. Bizim müalicəmiz çətinləşir. Sənan Kərimov qeyd edib ki, dermatoloq təhsili almayanlar kosmetoloq kimi çalışır. Bu da yanlış əməliyyatların icrasına gətirir. Nəticədə insanların sağlamlığında ciddi problemlər yaranır. Və Azərbaycanda Səhiyyə Nazirinin əmri ilə kosmetoloq, dermatoloq işləyə bilər. Yəni, kosmetoloq ixtisası yoxdur, vəzifə var. Dermatoloq ixtisası var və qanuna görə, əmrə görə kosmetoloq vəzifəsində dermatoloq işləyə bilər. Və çox burada sözsüz ki, nətər deyim, çətin məqamlar var. İnsanlar 10 ildə, 15 ildə işləyirlər, indi bunlara demək ki, işləməyin. Ona görə bugün mən qeyd eləmək istəyirəm ki, bir neçə aydır, bir 7-8 aydır ki, Azərbaycanda Azərbaycan Estetik Təbabət Assosiasiyası yaradılıb və bu assosiasiya bizim də cəmiyyətlə çox assosiasiya ilə sıx əlaqədarıq və məhz bu məsələlərdə artıq qayda qanunu yerinə yetirmək məqsədimiz var ki, gələcək nəsil bu problemlə çalışmasın. Bu sahədə heç bir tibbi biliyi olmayanların işləməyi doğru deyil deyə dermatoloq fikrini tamamlayıb. Babam çox savadlı və müdrik biri idi. Bir dəfə ondan soruşdum ki, baba, sən nədənsə qorxursan, ümumiyyətlə həyatda ən qorxduğun nədir? Dedi ki, ən çox ağlımı itirməkdən qorxuram. Ölən gününə qədər özümü və doğmalarımı tanımaq istəyirəm.
O zaman uşaq idim və bu söz mənə o qədər də təsir eləməmişdi. Amma indi yaş ötdükcə həyatda ola-ola doğmaları tanımamağın, ətrafdakı olanları, eyni zamanda yaşadıqlarımızı unutmağın nə qədər ağır bir xəstəlik olduğunu dərk edirəm. Alzheimer xəstələri kifayət qədər ağır xəstələrdir və onların müalicəsi demək olar ki, yoxdur və illərlə bu cür ətrafdakı insanları, doğmaları tanımadan yaşayırlar. Təsəvvür edin, səhər yuxudan durursunuz və evdə heç kimi tanımırsınız, ev sizə yad gəlir və bunu bir dəfə yox, beş dəfə yox, günlərlə, aylarla, bəzən illərlə yaşayırsınız. Bugün Alzheimer xəstələrinin doğmalarına şad xəbərim var, çünki bu xəstəliyin müalicəsində yeni innovativ araşdırmalar aparılıb. Bu araşdırmalar Alzheimer xəstəliyinin müalicəsində tamamilə yeni bir mərhələ açacaq və dünya Alzheimer xəstəliyinə bəlkə də elə 2024-cü ildə qalib gəlməyi bacaracaq. Alimlər Alzheimerla mübarizədə daha bir addım irəli atıb. Amerika Birləşmiş Ştatlarından olan molekulyar bioloqlar aşkar edib ki, APOE4 mutasiyası beynin dəstəkləyici hüceyrələrində P damcılarının əmələ gəlməyinə kömək edir ki, bu da Alzheimer xəstəliyinin inkişafının sürətlənməsinə gətirib çıxarır. APOE plazma və interstisial maye vasitəsilə orqanlar arasında lipidlərin daşınmasında mühüm rol oynayan apolipoproteindir. O, plazma lipoproteinlərinin əsas komponentidir və onların istehsalında, çevrilməsində və təmizlənməsində iştirak edir. Alimlərin bu tapıntısı Nature jurnalında dərc olunan məqalədə öz əksini tapıb. Bu yağ hissəcikləri beta-amiloid və digər zəhərli zülallara cavab olaraq beynin dəstəkləyici hüceyrələri olan mikroqliya tərəfindən istehsal olunur. Alimlər ümid edirlər ki, bu tapıntı Alzheimer xəstəliyi ilə mübarizə üçün yeni üsulların yaradılmasını gətirib çıxaracaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Yazdığınız bütün şərhlər, bəyənmələr üçün təşəkkür edirəm, çünki sizin geri dönüşləriniz sayəsində biz daha həvəs və məsuliyyətlə çalışırıq. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.